el arasında qara su kimi tanınan glaukoma xəstəliyi haqqında az bilinən məqamlar. Hiyləgər glaukoma xəstəliyin son mərhələsində özünü necə aparır? Bu xəstəliyin inkişafına kimlər daha çox meyillidir? Risk artıran amillər hansılardır? Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzindən glaukoma xəstəliyinin inteqrativ təbabətlə müalicəsi barədə danışmaq üçün oftalmoloq Kəmalə Mustafayeva dəvət olunub. Ətraflı, sağlam səhətdə. Efirdə sağlam səhətin saatıdır və qonağımızı təqdim etmək istəyirəm. Qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi oftalmoloq Kəmalə Mustafayevadır. Xoş gəlibsiniz, doktor. Əziz tamaşaçılar, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070-lə də yığa bilərsiniz. İndi isə keçək həkimimizin təqdimatına. Kəmalə Mustafayeva oftalmoloq 2005-2011-ci illərdə Azərbaycan Tibb Universitetində 2012-2016-cı illərdə isə Akademik Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzində rezidentura təhsili keçib. 2016-cı ildən indiyə qədər 23 saylı Birləşmiş Şəhər Xəstəxanası, 2020-2021-ci illərdə Spiro Hospitalda assistent, 2021-ci ildə İstanbul 1-ci Göz Xəstəxanasında assistent, 2002-ci ildən isə Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində fəaliyyət göstərir. Ölkəmizdə və Türkiyədə keçirilən bir çox konfransların iştirakçısıdır. Təkrar xoş gəlibsiniz, doktor. Çox və bugün biz sizinlə glaukoma xəstəliyinin inteqrativ tiblə müalicəsi haqqında söhbət aparacaq. Öncə istərdim, ümumiyyətlə, bu xəstəliyin özü haqqında məlumat verərdiniz. Glaukoma xəstəliyi bildiyimiz kimi çox geniş yayılmış göz xəstəliklərindən biridir. Glaukoma xəstəliyinə el arasında qara su da deyilir. Qara su deyilməsinin səbəbi isə bu xəstəlik zamanı son mərhələdə olduqda artıq görmə siniri tamamilə atrofiya edir və göz bəbəyi tam genişlənmiş formada qalıb, qara rəngdə görünür. Ona görə bu xəstəliyə el arasında qara su da deyilir. Bəli. Ümumiyyətlə, bildiyimiz kimi, glaukoma zamanı göz daxili təzyiq yüksək olur. Ancaq təkcə biz hər göz daxili təzyiq yüksək olana da glaukoma diaqnozu qoymuruq. Bunun üçün bir sıra müayinə metodları aparılır, ondan sonra glaukoma diaqnozu təsdiqlənmiş olur. Ümumiyyətlə, glaukomanın bir neçə növ vardır. Bunlardan bizim daha çox rast gəldiyimiz açıq bucaqlı və qapalı bucaqlı dediyimiz növlərdir. Lakin glaukoma xəstəliyi təkcə yaşlılarda yox, hətta yeni doğulmuşlarda belə rast gəlinə bilər. Buna görə glaukomanın anadan gəlmə növü də vardır. Həmçinin glaukoma başqa göz xəstəlikləri nəticəsində yaxud da ki, qəbul olmuş dərman preparatları nəticəsində də yarana bilər. Buna görə biz buna da ikincili glaukoma deyirik. Glaukoma xəstəliyinin yaranmasının müxtəlif səbəbləri vardır. Lakin bunlardan mən ən əsas hansı səbəblər var, onları qeyd etmək istərdim. İlk öncə glaukoma xəstəliyinin, yəni yaranma səbəblərindən biri budur ki, bildiyimiz kimi göz daxili təzyiq yüksəlir. Ancaq bu niyə, hansı səbəbdən yüksəlir, onu izah etmək istərdim. Bildiyimiz kimi bizim gözümüz elipsoid formadadır və gözümüzün bu formada qalması üçün göz daxilində maye vardır. Bu göz daxili maye gözdə müəyyən strukturlarda dəyişikliklər yaxud da pozulmalar olduqda göz daxili təzyiq yüksəlir. Bunların birinci səbəbi göz daxili maye gözdə həddən artıq ifraz olunur və bu zaman göz daxili təzyiq yüksəlir, görmə sinirini sıxır və bununla da gözümüzdə fəsadlar yaranmağa başlayır. İkinci əsas səbəblərdən biri göz daxili sekresiya normal olur. Sadəcə olaraq gözün daxilində olan mayenin sovulması prosesində problem yaşandığı üçün yenə də göz daxili təzyiq qalxmış olur. Üçüncü səbəbi isə qarışıq olur. Yəni, həm gözün daxilində ifraz olunan maye çox olur, həm də həmin bu ifraz olmuş mayenin sovrulması prosesində problemlər yarandığı üçün yenə də göz daxili təzyiq qalxmış olur. Dördüncü bir səbəb də vardır ki, bu zaman göz daxilində ifraz olunan maye normal olmasına, həmçinin gözdən sovrulan maye də normal olmasına baxmayaraq, gözün arxa kamerasından ön kamerasına mayenin keçməsi zamanı hər hansı bir tıxac yaranmış olur və buna görə də yenə də göz daxili təzyiq qalxmış olur. Bütün bu halların
qarşısını aradan qaldırmaq üçün, qarşısını almaq üçün vaxtında erkən mərhələdə diaqnoz qoyulması, müalicə olunması əlbəttə ki, daha yaxşıdır və görmənin itirilməsi kimi fəsadlara səbəb olmur. Qlaukomanın... Görmə tamam itirilə bilər, doktor? Əlbəttə ki, son mərhələdə xəstə müraciət edərsə, görmə tamamilə itirilə bilər. Xəstələrin də son mərhələdə müraciət etməsinin səbəbi, bayaq da qeyd etdiyim kimi, qlaukomanın açıq bucaqlı növü vardır. Bu zaman xəstədə gözündə heç bir ağrı, qızartı, yəni bir əlamət vermədən də bu xəstəlik irəliləyə bilir. Bəzən olur ki, bizə pasientlər müraciət edir ki, doktor, mən artıq görmürəm, görməm tamamilə zəifdir, mən sanki boru şəklində, yəni tunel şəklində görmə var. Biz bu zaman baxdıqda belə xəstələrdə yüksək göz daxili təzyiq aşkarlayırıq. Həmçinin göz dibini müayinə etdikdə görmə sinirində də dəyişiklikləri görürük. Bununla yanaşı göz üçün olan xüsusi müayinə metodlarından keçirməklə, hansı ki bu müayinə metodlarında biz görmə sinirinin qalınlığını, sıxlığını təyin edirik. Və buna qlaukoma diaqnozu qoyub müalicəyə başlasaq da, son mərhələdə olduğu üçün təəssüf ki, biz belə pasientlərə bir o qədər də kömək göstərə bilmirik. Ona görə də yaxşı olar ki, əgər ailədə qlaukoma xəstəliyi olan varsa, yaxud da ki, 40 yaşdan yuxarı olanlarda, həmçinin ürək damar sistemi, təzyiq, qan təzyiqi, yəni arterial təzyiqi yüksək olan pasientlər varsa, şəkərli diabetlə xəstə olanlar mütəmadi olaraq göz müayinəsindən keçmələr tövsiyə olunur. Doktor, qeyd etdiniz ki, anadan gəlmə də ola bilir. Yəni, uşaq dünyaya artıq bu xəstəliklə gəlir, deyilmi? Ana bətinindəkən bu problemi aşkara çıxarmaq mümkündürmü ultrasəs müayinəsi ilə? Təəssüf ki, dünyaya gələndən sonra yox, dünyaya gələndən sonra sadəcə olaraq, yəni bu baxan kimi görünən bir xəstəlik olur belə uşaqlarda. Gözlərinin quruluşuna görə biz ona bu ftalmi deyirik. Yəni belə baxmaqla da bu xəstəliyi görmək olur. Bəli, bəli. Çünki orada ilk öncə neonatoloq baxır, onun müayinəsindən keçir. Bəli. Yəni bu anadan gəlmə qlaukoma olduqda ilə neonatoloq aşkarlayır, yönləndirir və çox təəssüflər olsun ki, anadan gəlmə qlaukomanın tək müalicəsi ancaq cərrahi yolladır. Yəni bu zaman biz heç bir damcıdan istifadə edə bilmirik. Uşağın sonrakı dövrlərdə görməsi olması üçün mütləq şəkildə cərrahi əməliyyat olmalıdır. Bu cərrahi əməliyyata da anesteziyoloqlar qərar verir. Məsələn, əgər uşaq normal şəkildə doğulubsa, yəni uşağın həyati funksiyaları qaydasındadırsa, anesteziyoloq nə vaxt icazə versə, bir ayda ola bilər bu. Yəni bu vəziyyətdən asılı olaraq dəyişir. Mütləq şəkildə belə uşaqlar cərrahi əməliyyat olunmalıdır ki, daha sonra görmənin tam itməsi, yəni belə uşaqlar görmədən məhrum yaşamasınlar. Deyək ki, uşaq dünyaya gəldi və nə qədər müddət sonra ən gec əməliyyat olunmalıdır ki, doktor? Hansı yaşında əməliyyat olunsa artıq gecikmiş əməliyyat sayılır? Belə, yəni, belə də uşaqlar müraciət edirlər. Məsələn, qeyd etdiyim kimi, uşaq doğularkən neonatoloqun konsultasiyasından keçir. Əgər həkim yönləndirirsə, bir ayında belə uşaqlar həyati göstəricilər normaldırsa, anesteziyoloq icazə verilirsə, əməliyyat alınır. Ancaq təəssüflər olsun ki, daha sonrakı yaşlarda, məsələn, 5 yaşında, 10 yaşında, yəni belə yaşlarda müraciət etdikdə artıq belə uşaqlarda görməni bərpa etmək mümkün olmur. Çünki sinir tamamilə atrofiyaya uğrayır və görmə itirilmiş olur və belə uşaqlar da ömürləri boyunca təəssüf ki, görmədən itirilmiş şəkildə yaşamağa məhkum olurlar. Doktor, ilkin olaraq hansı əl şikayətlər yaranır böyük adamlarda? Adətən hansı şikayətlə gəlirlər sizə? Qeyd etdiyim kimi, bu qlaukomanın növündən asılıdır. Məsələn, əgər qapalı bucaqlı qlaukoma növü dediyimiz bir növ vardır, burada şiddətli ağrı ilə pasientlər müraciət edirlər ki, doktor, gözümdə şiddətli ağrı var, biz gözü müayinə etdikdə gözdə yəni qızarmış formada görürük, qızarma, yaşaxma olur və belə pasientlərdə şiddətli baş ağrılar olur. Hətta qulağa, gicgah nahiyəsinə qədər yayılan şiddətli baş ağrıları ilə müraciət edirlər. Və belə pasientlər qeyd edirlər ki, doktor, biz səhər yuxudan qalxdıqda, işığa baxdıqda, işıq ətrafında sanki həlqələr görürük. Görməmiz çox dumanlıdır. Lakin gün ortadan keçdikdən sonra bu dumanlanma müəyyən qədər azalmış olur. Ancaq belə pasientləri daha çox narahat edən şiddətli ağrı olur. Biz bununla müayinə zamanı aşkarlayırıq ki, bu xəstədə göz daxili təzyiq yüksəkdir. Ancaq qeyd etdiyim kimi, açıq bucaqlı qlaukoma növündə isə heç bir ağrı olmur. Sadəcə biz bunu
Bəzən olur ki, skrininglər, yəni belə check-up müayinələri zamanı aşkarlayırıq. Təsadüf nəticəsində aşkarlanır. Açıq bucaqlı qlaukoma çox təhlükəli qlaukoma növlərindən biri hesab olur. Çünki bu, heç bir əlamət vermədən irəliləyən bir növ olduğu üçün xəstə onda heç bir şikayət etmir. Bir də olur ki, məsələn, qlaukomanın bir növü də vardır. Göz damcılarını uzun müddət istifadə etdikdə, məsələn, xəstənin gözündə hər hansı bir qızartı, qaşınma olur, apteklərə müraciət edir ki, bəs gözümdə qaşınma üçün damcı verəsiniz və bu damcıları bilməyərəkdən uzun müddətli illərlə istifadə etdikdə də gözdə qlaukoma xəstəliyi yarana bilər. Yaxud da ki, gözdə başqa, məsələn, katarakta xəstəliyi zamanında, onun sonrakı gecikmiş mərhələrində şişən katarakta dediyimiz növ vardır ki, bu zamanda qlaukoma xəstəliyi ola bilər. Göz travma alarsa, hər hansı bir qəzaya uğrayan zaman, yaxud yıxılıb travma alan zamanda gözdə qlaukomanın yaranma riski çoxdur. Doktor, hər iki gözdə olur, yoxsa bir yarananda bir gözdə olur? Adətən biz bir gözdə görürük, amma bu dəyişir. Yenə qeyd etdiyim kimi, qlaukomanın növündən asılı olaraq dəyişir. Bir gözdə olur və biz bir gözü müayinə edirik. Bunda görmə sinirində də dəyişikliklər görürük, təzyiq yüksək olur və bir müddətdən sonra ola bilər ki, digər gözdə də qlaukomanın əlamətləri başlamış olur. Ümumiyyətlə, biz müalicə edən zamanda xəstələrə ətraflı şəkildə izah edirik ki, qlaukoma xəstəliyində bizim əsas məqsədimiz olan görməni saxlamaqdan ibarətdir. Yəni, müalicəsində ilk öncə biz göz damlaları təyin edirik. İlk məqsədimiz olur ki, göz daxili təzyiq azalmış olsun. Çünki qeyd etdiyim kimi, göz daxili təzyiq yüksək olarsa, görmə sinirinin qidalanması pozulur və nəticədə görmə getdikcə zəifləmiş olur. Göz damlaları başlanğıc mərhələlərdə təyin edirik. Əgər bu damlalar effekt vermirsə, onda lazer müalicəsi təyin olunur. Lazer müalicəsi ilə də yenə də görsək ki, göz daxili təzyiq yüksəkdir, onda cərrahi yol təklif olunur xəstəyə. Bu yolda çalışırıq ki, göz daxili təzyiq azalmış olsun. Bununla belə qeyd etdiyim kimi, pasientlər müraciət edir ki, doktor bəsinə cərrahi müalicə də olundum, ancaq yenə də mənim görməm artmır, yenə də heç nə dəyişmədi. Qeyd etdiyim kimi, biz belə pasientlərə əvvəlcədən də izah edirik ki, bizim burada əsas məqsədimiz sizdə ilk növbədə göz daxili təzyiqi aşağı salmaq və olan görməni saxlamaqdan ibarətdir. Yəni, doktor, düz başa düşdümsə, adam nə qədər itiribsə, itirdiyi bərpa olunmur. Bəli. Nə varsa olanı saxlayırlar, deyilmi? Bəli, bəli. Çünki bu qlaukoma zamanı göz daxilində təzyiq qalxıb, bizim torlu qışamızda, yəni gözün dibdə yerləşən sinirlərin qidalanması pozulduğu üçün və bilirik ki, sinirlərin də bərpa olunması olmur və xəstə görməsi itirilir. Bizim də burada əsas məqsədimiz xəstədə nə qədər görmə qalıbsa, onun görməsini saxlamaqdan, qorumaqdan ibarətdir. Yəni, nə qədər tez həkimə müraciət etsələr, nə varsa ən azı olanı saxlaya bilirlər. Bəli, bəli. Çünki bizim insanlarımız, ümumiyyətlə, əməliyyat deyiləndə adı da belə ağır olur, əməliyyat, istər qısa əməliyyat olsun, istər böyük əməliyyat. İnsanların əməliyyatdan həmişə gözləntiləri yüksək olur, Kəmalə xanım. Düşünürlər ki, əgər mən indiyə qədər dərman qəbul etdim, bir faydası olmadı, əməliyyata girirəmsə, əməliyyatda hər şey həll olmalıdır. Hər halda bu risklər haqqında öncədən pasientlərə məlumat verirsiniz, deyilmi? Çünki bizə də yazan xəstələr olur ki, biz getdik başqa bir yerdə göz əməliyyatı olunduq, tam istədiyimiz olmadı. Bəli. Həkimlər isə danışırlar ki, bəzən adam kataraktadan əməliyyat olunur, katarakta problemini həll edir, amma başqa yanaşı problemi olur, o imkan vermir ki, göz normal görsün. Demək ki, əgər nə qədər tez qlaukoma problemimiz varsa, həkimə müraciət etsə, nəyimiz varsa ən azı olanı saxlaya bilirik. Bəli. Bərpa etmək mümkün deyil, olanı saxlamaq mümkün. Bəli, olanı saxlayırıq. Siz çox düz qeyd etdiniz. Məsələn, adicə belə katarakta xəstələri müraciət edən zaman, biz onu ətraflı şəkildə yoxlayırıq. Tək göz yox, ümumi orqanizmdə hər hansı bir xəstəliyin olub-olmamasını soruşuruq, yəni anamnez toplayırıq. Əgər belə xəstələrdə yanaşı olaraq şəkərli diabetlə xəstədirlərsə, yaxud yüksək qan təzyiqi varsa, biz göz dibinə baxırıq və əgər göz dibində dəyişikliklər, şəkərə bağlı olan qansızmalar, eksudatlar varsa, katarakta əməliyyatı olsa belə, bu xəstələrdə yenə də görməni tam şəkildə, yəni vahid şəkildə bərpa olunmayacağını izah edirik. Çünki çox düz qeyd edirsiniz, xəstələr əməliyyat olunur, katarakt əməliyyatı olsun, qlaukomaya görə əməliyyat olunur, yenə də istədikləri görmə olmadıqda narazılıq yaranır. Ki, bunların olmaması üçün əvvəlcədən xəstəyə ətraflı şəkildə
biz görmələri necə olacaq izah etməyə çalışırıq. Tək-tək izah etmək lazımdırmı doktor? Düzdür, bütün əməliyyata girən pasientlər adətən müəyyən bir sənədə qol çəkirlər ki, məlumatlandım, amma çox zamanda bilirik ki, formal qol çəkirlər. Cərrah hər bir pasientə tək-tək özü izah etməlidirmi mümkün riskləri? Əlbəttə ki, yəni düşünürəm ki, bütün əməliyyatlarda olduğu kimi göz əməliyyatlarında da daha sonra həm xəstənin özünü narahat hiss etməməsi üçün, həm həkimlə münasibətlərində problem olmaması üçün tək-tək şəkildə, yəni fərdi şəkildə izah etməlidir. Çünki hər katarakta olan xəstə cərrahi əməliyyat olandan sonra pis görmür. Əlbəttə ki, onun görməsi çox yaxşılaşır. Və ən uğurlu nəticə də elə əslində kataraktada olur. Bəli, bəli, kataraktada, eksimer lazer əməliyyatında. Bunlarda uğurlu nəticələr daha yaxşıdır. Daha doktor, çoxdur. Həm də yaşa bağlı ola bilərmi qlaukoma? Bəli, deyək ki, heç bir problemi yoxdur, sadəcə yaşa bağlı olaraq gözdə belə bir problem yarana bilərmi? Bəli, olur. Adətən bu yaşa bağlı qlaukomaya biz 60 yaşdan yuxarı olan xəstələrdə daha çox rast gəlirik. Belə xəstələrdə də açıq bucaqlı qlaukoma növü ilə daha çox rastlaşırıq. Onlarda da heç bir ağrı olmur, sadəcə zamanla görmənin itirilməsi müşahidə olunur və bizə müraciət etdiyi zaman onlarda artıq periferik görmə demək olar ki, olmur. Mərkəzi görmə olur. Yəni, belə insanlar qarşıya baxdıqda, əgər normal insan qarşında bir 20 nəfər görürsə, belə insanlar qarşıya baxdıqda 10 nəfər görür. Yəni, tam mərkəzdə dayananları, periferiyada olanları isə kənarda görmür. Kənarda olanları görmürlər, xeyr, doktor? Xeyr, görmür. Boru şəklində, yəni tunel şəklində kənar görmə olur. Kənar qara görürlər, doktor? Kənarlarda bəli, qaralmış şəkildə. Yəni, onlar onu adətən başa düşmürlər. Məsələn, dedikdə ki, yox, qarşıda məsələn 20 nəfər insan dayanıb, deyirlər, yox, 10 nəfərdən ibarətdir. Yəni, kənarları mərkəzdə görmürlər. Nə varsa mərkəzi görürlər, kənarları görmürlər. Bəli, buna boru şəklində görmə deyirik. Yəni, tunel formasında boru şəkilli görmə olur belə pasientlərdə. Yəni, bunu da biz qeyd etdiyim kimi, tək göz daxili təzyiqin artması ilə də qlaukoma diaqnozu qoyulmur. Görmə sinirinə baxmaqla, gözün dibini yoxlamaqla, bunun üçün görmə sinirini yoxlamaq üçün xüsusi müayinə metodları var. Həmin müayinə metodlarından keçirməklə bu diaqnozu qoyub, burada olan sinirlərin qanlılığına, sıxlığına diqqət yetirməklə belə xəstələrdə qlaukomanın olub-olmadığını aşkarlayırıq. Çünki göz daxili təzyiqin artması, bəzən bizə də belə bir pasient müraciət etmişdi, baxırıq göz daxili təzyiq normada bildiyimiz kimi 10 ilə 20 arasında, 21-ə qədər dəyişir. Lakin bu pasientdə göz daxili təzyiq 30-a yaxınlaşırdı, 30-dan da hətta çox idi. Biz müayinə zamanı göz dibində müayinə etdik, göz dibində görmə sinirində heç bir dəyişiklik yoxdur. Daha sonra biz bu xəstəni başqa müayinələrdən keçirəndə buynuz qışağının qalın olmasını aşkarladıq. Yəni belə ki, buynuz qışağı qalın olduqda da yalançı olaraq göz daxili təzyiqin yüksəlməsi ola bilər. Bunu bəzən qlaukoma xəstəliyi ilə qarışdırmaq ola bilər. Ona görə də yenə də qeyd etmək istərdim ki, tək təzyiqin yüksək olması qlaukoma diaqnozunun qoyulması üçün yetərli deyildir. Qlaukoma diaqnozunun qoyulması üçün tam ətraflı şəkildə göz müayinələrinin aparılması vacibdir. Doktor, əgər kimdəsə quru göz sindromu varsa, həkimlər onlara təbii göz damcılarından istifadə etməyi tövsiyə edirlər və adamlar var ki, illərdir bundan istifadə edir. Bu da digər dediyiniz göz damcıları kimi gələcəkdə qlaukoma yarada bilərmi, yoxsa belə bir risk yoxdur? Ümumiyyətlə, siz bu qeyd etdiyiniz kimi göz damcıları içərisində daha zərərsiz sayılan süni göz yaşı damlalarıdır. Bu süni göz yaşı damcılarının özləri də konservantsız növlərinə daha çox biz üstünlük veririk. Çünki bunlar gözdə daha az zədələnmələrə səbəb ola bilər. Nə qədər də konservantsız göz damcıları olsa belə, yəni uzun müddətli istifadə o qədər də məsləhət görülmür. Doğrudur, müəyyən xəstəliklərdən sonra, cərrahi əməliyyatlardan sonra uzun müddətli şəkildə təyin olunur. Yəni 6 aylıq, 1 illik, yəni belə təyin olunur. Ancaq məsləhətdir ki, göz quruluğunu təkcə nəmləndirici damcılarla müalicə etmək yox, daxildən də müalicə etməyə, başqa deyilənlərə də əməl etməklə müalicə olunarsa daha yaxşı effekt verər. Məsələn, əgər gözdə quruluq varsa, nəmləndirici damladan əlavə yaxşı olar ki, gün ərzində orqanizmə uyğun şəkildə maye qəbul olunsun, açıq havada çox gəzmək məsləhətdir. Tutaq ki, televizora, kompüterə, planşetə baxılırsa, fasilələrlə baxmaq, yəni 20 dəqiqədən bir fasilə vermək, uzaq məsafəyə baxmaq. Yox, əgər bunların heç biri alınmırsa, heç olmasa gözü yumulu şəkildə bir neçə dəqiqə saxlamaqla da göz quruluğunun qarşısı alınmış olur. Yenə də qeyd etmək istərdim ki, təkcə göz damcıları yox,
digər vasitələrlə də bu göz quruluğunun qarşısını alması daha məsləhətdir. Xüsusən də toxuyan adamlarda olar, deyilmi? Yəni, bəli. Doktor, hansı keç gözünü çəkmədən baxırlar. Bəli. Çünki toxuyan adamlar eyni yerə baxırlar, eyni ələ baxırlar, göz demək olar ki, biri bir nöqtəyə zillənir. Bu adamlar, yəni xüsusi peşə sahibləri var ki, onlarda bəli. Hər halda quru göz sindromuna bəli. Daha sıx rast gəlirsiniz, deyilmi? Bəli. Məsələn, qeyd etdiyiniz kimi, dərzilərdə, bəli. Toxuculuqla məşğul olanlarda, zərgərlərdə, qaynaqçılarda, müəllimələrin özlərində. Müəllimələrdə də olur. Bəli, doktor. Bəli. Müəllimələr də çünki uzun müddət dəftərləri yoxladıqları üçün, bəli. Şagirdlərlə məşğul olduqları üçün bunlarda biz quru göz sindromuna rast gəlirik. Bundan başqa aşpaz peşəsi olanlarda da bəli. Quru göz sindromu çox olur. Düyünü təmizlək deyəsən. Bəli, bəli. Bunlarda çox rast gəlirik və bunlara da sizin qeyd etdiyiniz kimi biz konservantsız olan göz yaşı damcıları təyin edirik. Ancaq bununla yanaşı olaraq da öz tövsiyələrimizi veririk ki, bunun müəyyən qədər qarşısı alınmış olsun. Doktor, əməliyyat haqqında məlumat verərdiniz. Pasiyent əməliyyata necə hazırlaşdırılır? Əgər, misal üçün, şəkər xəstəsidirsə, xüsusi diqqət etdiyiniz nüanslar olurmu? Şəkər xəstəliyi olanda ilk öncə bu xəstənin hansı əməliyyat olacağını aydınlaşdırır. Yəni, əgər kataraktası varsa, katarakt əməliyyatına hazırlaşırsa, ya olsun glaukoma xəstəsidirsə, yanaşı olaraq şəkərli diabet varsa, ilk öncə şəkər endokrinoloqa biz onu yönləndiririk, onun şəkərinin qaydasına salması üçün. Daha sonra belə pasientlərə əməliyyatdan sonra onun görməsi nə qədər olacaq bu haqda məlumatlar veririk və əməliyyata gəldiyi zaman əlbəttə ki, şəkərin nəzarətdə saxlanmaq şəraiti ilə biz belə pasientləri əməliyyata alırıq. Yəni, ilk öncə göz həkimi ilə yanaşı endokrinoloqun da konsultasiyasından keçmə məsləhətdir. Çünki belə olduqda əməliyyatdan sonraki nəticələr də daha yaxşı və daha uğurlu alınır. Doktor, bir də bizə düşünürlər ki, lap şəkər xəstəsi olsun, başqa xəstələr olsun. Mən getdim, göz əməliyyatı olundum, artıq problem həll olundu. Amma bu problemi yaradan səbəb, deyək ki, şəkərin yüksək olması hələ də qalıbsa, yenidən eyni problemlər gözdə yarana bilərmi? Əlbəttə yəni, ki. Yəni, təkrar əməliyyata ehtiyac ola bilərmi? Əlbəttə, təkrar əməliyyata da. Məsələn, ümumiyyətlə, biz bilirik ki, şəkərli diabetlə xəstə olanlarda, hamısında deməyək, amma əksəriyyətində, təxminən 6 ildən sonra göz dibində dəyişikliklər yaranmağa başlayır. Göz dibində o dəyişikliklər dedikdə, yəni qan sızmalar, eksudatların yaranması, distrofik dəyişikliklər yaranır. Bütün bu halların yaranmaması üçün ilk öncə biz belə pasientlərə mütəmadi olaraq göz həkiminin kontrolundan keçməyi tövsiyə edirik. Yox, əgər artıq yaranıbsa da, başlanğıc mərhələdə düzgün diaqnoz və müalicə etdikdə daha yaxşı nəticələr alırıq. Burada biz əgər qan sızmalar varsa, xüsusi göz daxili iynələr var, onları təyin edirik və çalışırıq ki, şəkərli diabetlə xəstə olanların gözündə olan bu qan sızmalar ağırlaşmasın. Ağırlaşarsa lazer müalicəsi, ən sonda isə cərrahi əməliyyat tövsiyə olunur. Lakin belə pasientlər də olur ki, sizin qeyd etdiyiniz kimi göz daxilində qan sızmalar var, göz daxili inyeksiyalar edilir, yəni bu artıq pasient təkrar kontrollara gəlmir. Bir neçə ildən sonra təkrar yenə eyni şikayətlərlə müraciət edir ki, doktor, mən iynə vurdurdum, bir neçə il keçib, artıq yenə də mənim görməmdə zəifləmə var. Və bu zaman təəssüflər olsun ki, xəstənin gözündə olan vəziyyəti daha da ağırlaşmış olur, yəni görmənin azalması baş verir. Ona görə də siz də çox düzgün qeyd edirsiniz ki, əgər şəkərli diabetlə xəstəsinizsə və gözdə dəyişikliklər yaranıbsa, bir dəfə iynə vurdurmaqla, yəni tam sağaldı şəklində düşünmək olmaz. Mütəmadi olaraq kontrollara getmək, kontrolları axsatmamaq lazımdır. Çünki əgər belə etmədikdə, gözdə olan vəziyyət daha da ağırlaşacaq. Yəni, bir iynə vurmaqla gözümüz tam şəkildə sağaldı. Artıq gözdə şəkərə bağlı yaxud fəsadlar əməliyyat olunduq, yaranmayacaq. Ən uğurlu yoxdur. Əməliyyat olmuş olsa belə, yenə qanda şəkəri normal saxlamasalar, yenə qan sızmalar olacaq, bəli. Deyilmi? Çünki bəzən bizə şəkər xəstələri yazır ki, biz elə bir göz cərrahına yönəldin ki, bizə zəmanət versin. Zəmanət versin ki, bu problem yaranmayacaqdır. Əgər yenə də, deyək ki, dünyanın ən yaxşı göz cərrahı gözünə əməliyyat elədi, deyilmi? Sən qanda şəkəri normal saxlamasan, yenə gözündə eyni problem yaranacaq. Hansı cərrah sənə zəmanət verə bilər buna, doktor? Yəni, necə buna zəmanət vermək olar? Zəmanət yoxdur. Yəni, tibdə heç bir zəmanət yoxdur. Ki, zəmanət verirlərmi ki, sonra gözümdə bu problem yaranmayacaq? Yox, heç vaxt yəni, belə bir şey ola bilməz. Ona görə də ilk növbədə şəkəri yoxlatmaq, onu kontrolda saxlamaq, 3 aylıq şəkər vardır, glikemoqlobin deyilir. Bütün bunların hamısında bu müayinələri nəzarətdə saxlamaq lazımdır. Buna heç bir zəmanət
yoxdur. Hətta mən yaxın bir adamım, atamla bağlı bir problem olmuşdu. Həkimlər, öz yaxın qohumları mənə deyirlər ki, Könül, həkim zəmanət dedimi verəcək? Dedim, o həkim deyilsədi, zəmanət verir, mən o həkimi dəyişərdim. Yəni, bir həkim heç vaxt necə zəmanət verə bilər ki, sənin gözündə bir də qansızma olmayacaq. Şəkəri normada saxlamayacaqsan, yenə olacaq, deyilmi, doktor? Bir də istəyərdim ki, qlaukoma xəstəliyinin inteqrativ tibb üsullarla müayinəsi və müalicəsi haqqında da məlumat verərdiniz. Bəli, hansı fərqli yanaşma var? Fərqli yanaşma bundan ibarətdir ki, yəni bizim klinikamızda bildiyiniz kimi inteqrativ təbabətlə müalicəyə üstünlük verilir. İnteqrativ təbabət dedikdə, yəni tibbin bütün sübut olunmuş müalicə metodlarını özündə birləşdirən bir müalicə növüdür, inteqrativ təbabət. Bu müalicə metodunda əsasən xəstəlik yox, xəstə müalicə olunur. Yəni hər bir xəstəyə fərdi şəkildə yanaşılır. Müalicədə biz əlbəttə ki, yəni qlaukoma üçün lazım olan damcıları əvvəldə qeyd etdiyim kimi göz daxili təzyiqi salmaq üçün antiqlaukomatoz damcılar təyin olunur. Xəstə ətraflı şəkildə məlumatlandırılır. Lakin yanaşı olaraq da biz inteqrativ təbabətlə bunları dəstəkləmiş oluruq. Yəni xəstənin ümumi orqanizmində olan sağlamlığını yaxşılaşdırmaqla, ona kömək etməklə orqanizmin daha da sağlam olması əlbəttə ki, gözlərimizə də təsir edir və bizim nəticəmizin daha yaxşı, daha uğurlu alınmasına səbəb olur. Qeyd etdiyim kimi, inteqrativ təbabətdə əsas xəstəlik yox, xəstəyə fərdi şəkildə yanaşılmaqla xəstə müalicə olunur. Yəni, tək göz yox, orqanizmin digər orqanlarında da, əgər hər hansı patoloji dəyişiklik varsa, məsələn, qlaukoma xəstəliyində, xəstəsi olan bir pasientdə, yanaşı olaraq ürək qan damar sistemində xəstəlik varsa, yaxud şəkərli diabetlə xəstədirsə, bağırsaq, mədə bağırsaq problemləri varsa, bütün bunlara kompleks şəkildə yanaşma aparılır və bununla da bizim belə xəstələrimizdə daha yaxşı nəticələr almış oluruq. Hansı müayinələr təklif edirsiniz? Misal üçün, əgər bir nəfərdə qlaukoma xəstəliyi varsa, deyək ki, akademik tibbdə olan müayinələri keçirdik, instrumental müayinələrdən keçdi pasiyent. İnteqrativ tibbə aid hansı müayinələr təklif olunur? İnteqrativ tibbə aid, məsələn, siz də qeyd etdiyiniz kimi ilk öncə göz daxili təzyiqin yoxlanması, bunu aparırıq, göz dibini müayinə edirik. Görmə siniri sıxlığını, qalınlığını təyin etmək üçün müayinəyə yönləndiririk. İnteqrativ təbabətdə də orqanizm ümumi detoksikasiya etmək üçün biz belə müalicə növlərində üstünlük verilir, yönləndirilir. Daha sonra azonoterapiya yönləndiririk, kolonoterapiya. Yəni, bu saydığım müalicə metodları ilə dəstəklənmiş olur. Və belə olan halda pasientlərdə daha yaxşı nəticələr əldə edirik. Yəni, bütün halda həm akademik, akademik təbabət əsasdır. Əlbəttə ki, bu təbabət əsasdır. İlk öncə göz daxili təzyiqi aşağı salmaq üçün antiqlaukomatoz dərmanlardır. Effekt vermirsə, onda lazer müalicəsidir. Bu da effekt vermirsə, cərrahi müalicələr aparılır. Yəni, son mərhələyə çatdırmamış bu xəstələrə. Məsələn, əgər biz bunu damcılarla müalicə ediriksə, son mərhələrə çatıb görməni tamamilə itməməsi üçün daxildən də belə xəstələrə yardım göstərməyə çalışırıq ki, xəstə daha ciddi fəsadlarla üzləşməsin. Doktor, deyək ki, drenaj detoksikasiya elədiniz. Bunun göz sağlamlığına hansı faydası var? Faydası varmı göz sağlamlığına görməyə, əgər bədən təmizlənirsə? Müəyyən qədər toksinlərdən bədən azad olunur. Yəni, bağırsaqlarda da təmizlənmələr aparılır. Toksinlərdən azad olunan zaman bu bütövlükdə orqanizmə təsir etdiyi kimi gözlərimizə də təsir edir. Müəyyən qədər gözlərdə də nəticələr almış oluruq. Bəs başqa hansı inteqrativ tibb üsullarını istifadə edirsiniz drenaj detoksikasiyadan başqa? Drenaj detoksikasiyadan başqa ümumi bədən müqavimətinin artırılması üçün müalicələr aparılır. Məsələn, burada müəyyən vitaminlərdir, vitamin komplekslərindən, mineral komplekslərindən istifadə olunur. Bu şəkildə çalışırıq ki, bədən müqaviməti müəyyən qədər artmış olsun, xəstə özünü daha yaxşı hiss eləsin. Bəs göz sağlamlığımız ümumi həyat tərzimizdə nə qədər asılıdır? Qidalanmağımızdan, həyat tərzindən, yuxu rejimindən? Yəni, çox asılıdır. Sizin də qeyd etdiyiniz kimi, hətta ağır streslər belə gözdə zədələnmələrə, görmənin itirilməsinə səbəb ola bilər. Məsələn, ağır stres dediyim, biz daha çox kişilərdə bu xəstəliklə rastlaşırıq. Mərkəz siroz xoriyoretinopatiya deyirik bu xəstəliyə.
stres nəticəsində göz dibində dəyişikliklər yaranır və görmənin müvəqqəti də olsa azalması baş verir. Əgər müalicə olunmazsa, bəzi xəstələrdə, hamısında yox, bəzi xəstələrdə itirilməsinə də səbəb ola bilər. Ümumiyyətlə, bizim qidalanmamız, qidalanmada xüsusi qidalara üstünlük verməliyik ki, göz sağlamlığımız da yaxşı olsun. Məsələn, tərkibində C vitamini olan qidalar, lütein, omega, zeaxanthin olan qidalanmalara üstünlük verdikdə göz sağlamlığımız da yaxşı olur. Və bundan başqa çalışmaq lazımdır ki, ümumiyyətlə bu telefonlardan, kompüterlərdən fasilələrlə istifadə etmək, əgər özümüzdən asılı olmayan səbəblərlə bağlı olaraq uzun müddət istifadə ediriksə, açıq havada çox olmaq boş vaxtlarımızda, gözləri dinləndirmək, istirahət etmək, idmanla məşğul olmaq, bunlar hamısı bizim göz sağlamlığımıza da müsbət təsir edir. Və əgər bir göz sağlamlığımız varsa, bunu mütləq qorumalıyıq. Əlbəttə ki. Bəzən insan sağlamlığın qədrini ancaq o sağlamlığı itirəndə bilir. Halbuki sağlam gözümüz varsa, sağlam hansı orqanımız varsa onu mütləq sahib çıxmalıyıq. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Mən təşəkkür çox sağ olun. Edirəm, siz sağ olun. Sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi oftalmoloq Kəmalə Mustafayeva idi. Efirimiz isə davam edir.